yaşlı Rəşad Məcidin bugün sizə məktubu var. Maraqlıdır. Rəşad müəllim, buyurun. İndi yol əlbəttə davam edir, davam edir. Mən bu suala sizin verilişinizdən 5 ildən sonra cavab verərəm. Hə, Rəşad müəllim, cavabınız məqbul hesab oluna bilər deyərək 3 nöqtə qoyuruq və ardı var deyirik. Növbəti verilişlərə bu vəsilə olsun. Verilişimizə Hacı Seylon çaylarının baş sponsorluğu ilə baxırsınız. Bəs biz əsl keyfiyyətli çayı necə seçib ala bilərik? Marketlərə gedirsiniz və çay qutularına baxırsınız. Hər qutunun üzərində bu keyfiyyət nişanını axtarırsınız. Təbii ki, hər qutunun üzərində görməyəcəksiniz. Yalnız və yalnız Hacı Seylon çaylarının üzərində bu keyfiyyət nişanı var. Soruşa bilərsiniz, niyə məhz Hacı Seylon çaylarında? Çünki Hacı Seylon çayları Şri Lanka torpaqlarında yetişdirilən çay kollarının pöhrələrindən hazırlanır. Şri Lanka hökuməti yalnız və yalnız keyfiyyətinə əmin olduğu bütün məhsulların üzərinə məhz bu keyfiyyət nişanını vurur. 100% təbii, əsl Seylon çayları, Azərbaycan markası Hacı çayları. Təşəkkürlər.